Sevgi necə də gözəl duyğudur. Bu duyğunu daddığım üçün minnətdaram. Qəlbim böyük bir sevgi duyğusu ilə gülümsəyir. Bədənimdə hər hüceyrə bu sevgini, sevilməyi hiss edir. Mən sevgi duyğusunun tam mərkəzindəyəm. Sevgilim mənə hörmət edir. Mən sevgilimə hörmət edirəm. Sevgilim mənim xoşbəxtlik mənbəyimdir. O, həmişə mənə nəvaziş və diqqət göstərir. Hər keçən gün hiss etdiyimiz yaxınlıq artır və daha da dərinləşir. Birlikdə zaman keçirməyə can atırıq. Nə etsək, birlikdəyiksə, o an, o məkan maraqlı olur. Anlaşılmaq, mühakimədən uzaq olmaq, anlamaq. Bu dəyər bizim aramızda var. Dəstək ala bilmək insan üçün önəmli bir davranışdır. Sevgilim hər zaman mənə dəstəkdir. Sevgilim mənim önümdə yollar açır. Mənə kömək lazım olduqda, məsləhət lazım olduqda rahatlıqla ona danışa bilirəm. O həm çox ağıllı, həm də çox cana yaxındır. Onunla önümüzdə yollar açılır. Birlikdə yaşadığımız evimizdə sülh və sevgi hakimdir. O məni olduğum kimi qəbul edir. Onun yanında rahat bir şəkildə özüm ola bilirəm. O məni tanıyır, qəbul edir. Ehtiyaclarımı anlayır. Qəlbimdə yaşadığım qane olma, razı qalma duyğusu sonsuzdur. Rəbbim bizi həmişə xoşbəxt etsin. Onu qəbul etmək, istəklərini anlamaq, ehtiyaclarını görmək, buna uyğun davranmaq mənə böyük zövq verir. Sonsuz bir sevgi ilə sevirəm. Onun rahatlığı, onun asanlığı üçün çalışıram. Sonsuz bir sevgi ilə sevilirəm. Mənim üçün rahatlıq, mənim üçün asanlıq onun tərəfindən təmin edilir. Fiziki olaraq uyğunuq. Onun siması mənə sevgini hiss etdirir. Gözlərini görmək, gözlərində dalmaq məni həyəcanlandırır. Mental olaraq bir-birimizə çox yaxınıq. Buna görə də nə zaman nə düşündüyümüzü çox yaxşı anlayırıq. Bu da bizim ünsiyyətimizin davamlı, axıcı olmasını təmin edir. Cinsəl çəkimimiz güclüdür. Bir-birimizə toxunmaqdan zövq alırıq. Biz saatlarla söhbət edə bilərik. Fikirlərimiz uyumludur. Mən sevildiyimi görürəm. Bu sevgi sadəcə onun sözlərində deyil, bütün hərəkətləri ilə mənə dərin bir bağı olduğunu hiss etdirir. Sevgi duyğusunda qərq olmuşam. Çox xoşbəxtəm. Onunla maddi gücümüz var. Birlikdə qazanır, birlikdə xərcləyir, birlikdə zəngin oluruq. Bizim maddi sərvətimiz var. Şəxsi zonalarımızı qoruyuruq. Ayrılıqda əyləncəmiz, istirahətimiz, işimiz və dostlarımız var. Həyatımızın hər sahəsində keyfiyyəti yüksək səviyyədə qoruyuruq. Bu azadlıq və sərbəstlik bizi bir-birimizə daha da bağlayır. Bir-birimizə hər zaman dəstək oluruq. Həyatımın hər sahəsində hüzur var. Münasibətim mənə hüzur verir. Mən dərin sevgi yaşamağa layiqəm. Birlikdə həyatın dadını çıxarırıq. Güvən enerjisi bizi daha yaxşı edir. Birlikdə çox gözəl şeylər edə bilərik. Birlikdə həyatın dadını çıxarırıq. Sevdiyim adamla zaman keçirmək məni xoşbəxt edir. Düşüncələrimiz eynidir və ya bir-birinə çox yaxındır. Münasibətimdə sakitliyimi, sakinliyimi hər zaman qoruya bilirəm. Bunun üçün sevgilimə minnətdaram. Mən təşəkkür etməyi bacarıram. Münasibətimdə ona hər zaman minnətdaram. Mənə qatdığı, mənə öyrətdiyi, mənə verdiyi dəyər üçün minnətdaram. Sevdiyim şəxs mənim duyğularımı anlayır. Sevildiyimi hiss edirəm və bu möhtəşəm bir duyğudur. Sevgimi hiss etdirirəm, sevgimi ötürürəm və bu möhtəşəm bir duyğudur. Onun üçün önəmli olmaq mənim üçün əvəzsiz bir duyğudur. O mənə hədiyyələr alır. Ağlında olduğumu, məni sevindirmək istədiyini bilmək mənə çox xoşdur. Birlikdə maddi rifahımız yüksəlir. Yanımda olmasa da hər zaman ağlımdadır. O mənim üçün önəmli biridir və bunu bilir. Mən onun üçün önəmli biri olduğumu bilirəm. Birinin həyatında önəmli bir yer tutmaq nədir, bilirəm. O mənə bunu hiss etdirir. Sonsuz minnətdaram. Birlikdə istirahət edirik. Bu həm də çox əyləncəlidir. Birlikdə səyahətlərə çıxırıq. Yeni yerlər kəşf etmək onunla daha da maraqlıdır. Mən münasibətimdə özümü sevə bilirəm. Sevən və sevilən biri olaraq çox xoşbəxtəm. Günlərim sevincli keçir. Hər günümdə bir həyəcan, bir əyləncə, bir sevinç var. Mən səhərlər xoşbəxt oyanıram. Axşamlar xoşbəxt bir şəkildə yuxuya gedirəm. Sərbəstəm. Fikirlərimi rahatlıqla ifadə edə bilərəm. Sevinclərimi bölüşə bilirəm. O mənimlə bütün həyəcanını, sevincini, ona maraqlı olan şeyləri mənimlə bölüşə bilir. Sahib olduğum fürsətlər hər gün daha da çoxalır. Gözəl və yaxşı enerjilərin həyatıma daxil olmasına icazə verirəm. Münasibətimiz parlaqdır, işıltılıdır, yüksək frekansdadır, yüksək emosiyalar var. Özümə olan şəfqətim mənə doğru yönü göstərir. Enerjimiz gün keçdikcə böyüyür. Daha böyük zonanı tutur. Bu möhtəşəmdir. Mən cəsarətlə istəklərimin üzərinə gedə bilirəm. Mən bu gücü sevgilimdən alıram. Mənim ürəyim kainatdakı bütün gözəlliklərə açıqdır. Ruhuma, bədənimə, zehnimə sahib çıxıram. Münasibətimə sahib çıxıram. Sevgilimi sahiblənirəm. Ona dəyər verirəm. Onu qəbul edirəm. Çox şanslıyam. Uğurluyam. Ürəyimin rəhbərliyində hərəkət edirəm. Sağlam qərarlar alıram. Münasibətimin məndə yaratdığı enerji ilə getdiyim hər yerdə çiçəklər aça bilirəm. Biz birlikdə olduqda bizdən yayılan yüksək enerji ilə biz hər yerdə rahat ola bilirik. Gözəl bir münasibətdə nələrə layiq olduğumu tez-tez özümə xatırladıram. Münasibətimdə sevgi, barış, zənginlik, rahatlıq, asanlıq, daha çox rahatlıq istəyirəm. Bunları özümə tez-tez xatırladıram. Bu duyğuların hamısı bizim münasibətimizdə var və hər ikimiz bu münasibətdən bəslənirik. Bu həyatda ala biləcəyim ən yüksək şəfqət və nəzakəti ondan alıram. O, həyatı boyu ala biləcəyi ən yüksək şəfqət və nəzakəti məndən alır. Bir-birimizin qayğısına, kiçik bir uşağın qayğısına qalırmış kimi diqqət edirik. Biz mükəmməl və sonsuz bir sevgiyə qərq olmuşuq. Mükəmməl bir duyğudur. Sevgi bizi tamamilə öz ağuşuna alıb. Həyatımın hər sahəsində şanslı olduğumu hiss edirəm. Minnətdaram. Mən ən çox münasibətimdə bu qədər şanslı olduğum üçün minnətdaram. Özümə layiq bildiyim, özüm üçün istədiyim bütün gözəl duyğuları yaşaya bilirəm. Bu, sevgilimlə mümkündür. Sevgi necə də gözəl duyğudur. Bu duyğunu daddığım üçün minnətdaram. Qəlbim böyük bir sevgi duyğusu ilə gülümsəyir. Bədənimdə hər hüceyrə bu sevgini, sevilməyi hiss edir. Mən sevgi duyğusunun tam mərkəzindəyəm. Sevgilim mənə hörmət edir. Mən sevgilimə hörmət edirəm. Sevgilim mənim xoşbəxtlik mənbəyimdir. O, həmişə mənə nəvaziş və diqqət göstərir. Hər keçən gün hiss etdiyimiz yaxınlıq artır və daha da dərinləşir. Birlikdə zaman keçirməyə can atırıq. Nə etsək, birlikdəyiksə, o an, o məkan maraqlı olur. Anlaşılmaq, mühakimədən uzaq olmaq, anlamaq, bu dəyər bizim aramızda var. Dəstək ala bilmək insan üçün önəmli bir davranışdır. Sevgilim hər zaman mənə dəstəkdir. Sevgilim mənim önümdə yollar açır. Mənə kömək lazım olduqda, məsləhət lazım olduqda rahatlıqla ona danışa bilirəm. O həm çox ağıllı, həm də çox cana yaxındır. Onunla önümüzdə yollar açılır. Birlikdə yaşadığımız evimizdə sülh və sevgi hakimdir. O məni olduğum kimi qəbul edir. Onun yanında rahat bir şəkildə özüm ola bilirəm. O məni tanıyır, qəbul edir. Ehtiyaclarımı anlayır. Qəlbimdə yaşadığım qane olma, razı qalma duyğusu sonsuzdur. Rəbbim bizi həmişə xoşbəxt etsin. Onu qəbul etmək, istəklərini anlamaq, ehtiyaclarını görmək, buna uyğun davranmaq mənə böyük zövq verir. Sonsuz bir sevgi ilə sevirəm. Onun rahatlığı, onun asanlığı üçün çalışıram. Sonsuz bir sevgi ilə sevilirəm. Mənim üçün rahatlıq, mənim üçün asanlıq onun tərəfindən təmin edilir. Fiziki olaraq uyğunuq. Onun siması mənə sevgini hiss etdirir. Gözlərini görmək, gözlərində dalmaq məni həyəcanlandırır. Mental olaraq bir-birimizə çox yaxınıq. Buna görə də nə zaman nə düşündüyümüzü çox yaxşı anlayırıq. Bu da bizim ünsiyyətimizin davamlı, axıcı olmasını təmin edir. Cinsəl çəkimimiz güclüdür. Bir-birimizə toxunmaqdan zövq alırıq. Biz saatlarla söhbət edə bilərik. Fikirlərimiz uyumludur. Mən sevildiyimi görürəm. Bu sevgi sadəcə onun sözlərində deyil, bütün hərəkətləri ilə mənə dərin bir bağı olduğunu hiss etdirir. Sevgi duyğusunda qərq olmuşam. Çox xoşbəxtəm. Onunla maddi gücümüz var. Birlikdə qazanır, birlikdə xərcləyir, birlikdə zəngin oluruq. Bizim maddi sərvətimiz var. Şəxsi zonalarımızı qoruyuruq. Ayrılıqda əyləncəmiz, istirahətimiz, işimiz və dostlarımız var. Həyatımızın hər sahəsində keyfiyyəti yüksək səviyyədə qoruyuruq. Bu azadlıq və sərbəstlik bizi bir-birimizə daha da bağlayır. Bir-birimizə hər zaman dəstək oluruq. Həyatımın hər sahəsində hüzur var. Münasibətim mənə hüzur verir. Mən dərin sevgi yaşamağa layiqəm. Birlikdə həyatın dadını çıxarırıq. Güvən enerjisi bizi daha yaxşı edir. Birlikdə çox gözəl şeylər edə bilərik. Birlikdə həyatın dadını çıxarırıq. Sevdiyim adamla zaman keçirmək məni xoşbəxt edir. Düşüncələrimiz eynidir və ya bir-birinə çox yaxındır. Münasibətimdə sakitliyimi, sakinliyimi hər zaman qoruya bilirəm. Bunun üçün sevgilimə minnətdaram. Mən təşəkkür etməyi bacarıram. Münasibətimdə ona hər zaman minnətdaram. Mənə qatdığı, mənə öyrətdiyi, mənə verdiyi dəyər üçün minnətdaram. Sevdiyim şəxs mənim duyğularımı anlayır. Sevildiyimi hiss edirəm və bu möhtəşəm bir duyğudur. Sevgimi hiss etdirirəm, sevgimi ötürürəm və bu möhtəşəm bir duyğudur. Onun üçün önəmli olmaq mənim üçün əvəzsiz bir duyğudur. O mənə hədiyyələr alır. Ağlında olduğumu, məni sevindirmək istədiyini bilmək mənə çox xoşdur. Birlikdə maddi rifahımız yüksəlir. Yanımda olmasa da hər zaman ağlımdadır. O mənim üçün önəmli biridir və bunu bilir. Mən onun üçün önəmli biri olduğumu bilirəm. Birinin həyatında önəmli bir yer tutmaq nədir, bilirəm. O mənə bunu hiss etdirir. Sonsuz minnətdaram. Birlikdə istirahət edirik. Bu həm də çox əyləncəlidir. Birlikdə səyahətlərə çıxırıq. Yeni yerlər kəşf etmək onunla daha da maraqlıdır. Mən münasibətimdə özümü sevə bilirəm. Sevən və sevilən biri olaraq çox xoşbəxtəm. Günlərim sevincli keçir. Hər günümdə bir həyəcan, bir əyləncə, bir sevinç var. Mən səhərlər xoşbəxt oyanıram. Axşamlar xoşbəxt bir şəkildə yuxuya gedirəm. Sərbəstəm. Fikirlərimi rahatlıqla ifadə edə bilərəm. Sevinclərimi bölüşə bilirəm. O mənimlə bütün həyəcanını, sevincini, ona maraqlı olan şeyləri mənimlə bölüşə bilir. Sahib olduğum fürsətlər hər gün daha da çoxalır. Gözəl və yaxşı enerjilərin həyatıma daxil olmasına icazə verirəm. Münasibətimiz parlaqdır, işıltılıdır, yüksək frekansdadır, yüksək emosiyalar var. Özümə olan şəfqətim mənə doğru yönü göstərir. Enerjimiz gün keçdikcə böyüyür. Daha böyük zonanı tutur. Bu möhtəşəmdir. Mən cəsarətlə istəklərimin üzərinə gedə bilirəm. Mən bu gücü sevgilimdən alıram. Mənim ürəyim kainatdakı bütün gözəlliklərə açıqdır. Ruhuma, bədənimə, zehnimə sahib çıxıram. Münasibətimə sahib çıxıram. Sevgilimi sahiblənirəm. Ona dəyər verirəm. Onu qəbul edirəm. Çox şanslıyam. Uğurluyam. Ürəyimin rəhbərliyində hərəkət edirəm. Sağlam qərarlar alıram. Münasibətimin məndə yaratdığı enerji ilə getdiyim hər yerdə çiçəklər aça bilirəm. Biz birlikdə olduqda bizdən yayılan yüksək enerji ilə biz hər yerdə rahat ola bilirik. Gözəl bir münasibətdə nələrə layiq olduğumu tez-tez özümə xatırladıram. Münasibətimdə sevgi, barış, zənginlik, rahatlıq, asanlıq, daha çox rahatlıq istəyirəm. Bunları özümə tez-tez xatırladıram. Bu duyğuların hamısı bizim münasibətimizdə var və hər ikimiz bu münasibətdən bəslənirik. Bu həyatda ala biləcəyim ən yüksək şəfqət və nəzakəti ondan alıram. O, həyatı boyu ala biləcəyi ən yüksək şəfqət və nəzakəti məndən alır. Bir-birimizin qayğısına, kiçik bir uşağın qayğısına qalırmış kimi diqqət edirik. Biz mükəmməl və sonsuz bir sevgiyə qərq olmuşuq. Mükəmməl bir duyğudur. Sevgi bizi tamamilə öz ağuşuna alıb. Həyatımın hər sahəsində şanslı olduğumu hiss edirəm. Minnətdaram. Mən ən çox münasibətimdə bu qədər şanslı olduğum üçün minnətdaram. Özümə layiq bildiyim, özüm üçün istədiyim bütün gözəl duyğuları yaşaya bilirəm. Bu, sevgilimlə mümkündür.